Çox yaşa. Onun üçün həyatda düzgün davranaq və çox yaşayaq. Böyrək xəstəliklərinin yaranma səbəbləri. Böyrəyin yan tərəfində böyrəyin kapsulasını gərginləşdirərək onlarda ağrı meydana gətirirlər. Böyrək problemi olan hamilə qadının sağlam uşaq dünyaya gətirmək şansı varmı? Analıq elə buna görə müqəddəsdir. Bu və digər sualların cavabı təbabət bölümündə. Məsələn, vezikoretral refluksu olan bir xanım qətiyyən hamilə qala bilməz. Zeytun yağını necə seçməli? Saxlanması biraz daha çətin ola bilər. Nələrə fikir verməli və yaxşı olduğunu nədən bilməli? Zeytun yağı soyulduğu zaman öz dibinə tortu verər. Çox faydalı məlumatlar qida bölümündə. Bu dəfə həyat tərzi rubrikamızda Halınız pis oldu, başınız döndü. Orada oturub gözləmək lazım deyil, dərhal çıxmaq lazımdır. Sağlamlığımıza və əhvalımıza müsbət təsir edən tərlə pi bədəndən çıxmır, biz bunu bilirik. Amma maddələr mübadiləsi aktivləşir. Sauna və spa prosedurlardan danışılacaq. Böyrəyimiz üçün nə zərərlidir? Quş üzümü özü sidik yolları infeksiyasından qorunmaq üçün çox gözəl bir vasitədir. Böyrək xəstəliyi olan hamilə xanımlar hansı bitkilərdən uzaq olmalıdır? Demək olar ki, heç birini istifadə etmək olmaz. Xalq təbabəti böyrək müalicəsində nə təklif edir? Hər şənbə və bazar günü saat 13-də ATV kanalında. Verilişin sponsorları Natura Siberica, gözəllik təbii olmalıdır. Play Arena, məktəbə qədər tərbiyə müəssisəsi. Multitaps Immuna, Avropanın ən populyar vitamin və mineral kompleksi. Oldenburger Fermer Haması, ekoloji təmiz məhsul.